Cəmşid Naxçıvanski adına hərbi liseyində növbəti buraxılış mərasimi keçirildi. Qeyd edim ki, bu liseyin ümumilikdə 49-cu 44 günlük vətən müharibəsində qazanılan zəfərdən sonra isə ilk buraxılışıdır. Tədbirdə Müdafiə Nazirliyinin və Ali Hərbi Məktəblərin nümayəndələri, liseyin rəhbərliyi, kursantlar, təhsil ocağının keçmiş məzunları, müəllimlər, zabitlər, valideynlər və ictimaiyyət nümayəndələri iştirak etdi. Qeyd edək ki, 50 ildir fəaliyyət göstərən hərbi liseyi bu il 319 məzun bitirdi. Məktəbin böyük döyüş yolu vardı. Bu məktəb 20-dən çox general, bir admiral yetişdirmişdir. 11 milli qəhrəman və vətən müharibəsində 18 vətən müharibəsi qəhrəmanı yetişdirmişdir. Yüzlərlə məktəbin yetişdirməsi ən yüksək orden medallarla tərtib olunmuşdur. Öz doğma yurtlarından qaçqın düşmüş, köçkün düşmüş həmin o uşaqlar bizim müəllimlər əksəriyyətin onların tanıyırlar. Onlar yetişdiriblər onları. Bu günləri General Polkovnik rütbəsində Şuşaya girənlərdəndir. Vətən müharibəsi qəhrəmanlarıdır. Bugün o generallar, polkovniklər, kapitanlar bu məktəbin yetişdirmələri və təbii ki, digərləri də. Tədbirdə tədris və intizamda fərqlənən kursantlara, həmçinin digər məzunlara mərasimdə döyüş nişanları təqdim olundu. Kursantlar təntənəli marşla keçdikdən sonra hərbi liseyin döyüş bayrağı aparıldı və son zəng çalındı. Burada liseydə 2 il müddətində xoş xatirələrimiz oldu, xoş günlərimiz keçdi. Bugün həqiqətən sevinirəm ki, məzun olduq. O mən çox da ki, bayaq cənab generalımız da vurğuladı ki, bizim məzun olmağımız bir neçə xoş hadisələrlə üst-üstə düşür. Onlardan biri bizim torpaqlarımızın azad olunmasıdır və liseyimizin 50 illiyi. Mən Cəmşid Naxçıvanski adına hərbi liseyin 2-ci kursun kursantıyam və bugün məzun oluruq və bununla da mən çox qürur hissi duyuram. Çünki mən bura gəlməkdə ən böyük arzum işğal altında olan torpaqlarımızı, yəni Qarabağ ərazisini azad eləmək idi. O da qismət oldu bizim 44 günlük müharibədəki olan ordumuza və bizə də ki, ora gedib qorumaq düşür. Yəni, sevincimin həddi hüdudu yoxdur deyə bilərəm ki, çünki ilk övladımın bu yolu getməsi, kişilik yolunu getməsi, bu yolu seçməsi, yəni qürur verici bir hissdir. Peşəyə siz mi məsləhət gördünüz gəldi, yoxsa özü? Xeyr, vətənə olan sevgisi deyim. Oğlum həmişə mənə sual verdi ki, torpaqlar haqqında, kəndimiz haqqında. Elə ondan başladı bunun vətənpərvərliyi. Sonra özü dedi ki, mən zabit olacam. Oldu da. Çox böyük bir işdir mənim üçün. Mənim oğlum mənim yolumun davamçısı oldu və gələcəyin şərəfli bir zabiti kimi Azərbaycan ordusunda xidmət edəcək və təbii ki, mənim oğlumun mənim istəyimlə yox, öz istəyilə mənim peşəmin davamçısı olmağı istəyib və gələcəkdə şərəfli bir zabit olaraq Azərbaycanın ərazi bütövlüyü uğrunda xidmətini davam elətdirəcək və bundan sonra da qanımızla, canımızla Azərbaycanın hər bir qarış torpağına görə Azərbaycan uğrunda xidmət eləməyə hazırıq. Qeyd edək ki, ölkəmizin hərbi təhsil sistemində əvəzsiz rolu olan Cəmşid Naxçıvanski adına hərbi liseyinin əsası 1971-ci ildə Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulub.